İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi 2017-ci ilin yekunları ilə bağlı ixrac icmalını açıqlayıb. Ümumilikdə ötən il ixracda artım qeydə alınıb. Qeyri-neft məhsulları ixracında isə artım tempi daha yüksək olub. 2017-ci ildə Azərbaycanın ümumi ixracı 14%, qeyri-neft sektorunun ixracı isə 24% artıb. Rəqəmləri İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi açıqlayıb. Bildirilir ki, ötən il qeyri-neft sektorunun ümumi ixracı 1,5 milyard dollardan çox olub. Ötən il xaricə satılan malların çeşidi də artıb. 2017-ci ildə qeyri-neft məhsulları içərisində ixrac miqdarına görə ilk yerdə pomidor olub. Bir il əvvəl müqayisədə 61% artaraq 151 milyon dollar təşkil edib. İkinci qızıl, üçüncü isə meşə fındığıdır. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiklərinin fikrincə, ixrac ilə bağlı rəqəmlər ötən il ölkədə həyata keçirilən islahatları özündə əks etdirir. Dövlət dəstəyinin artdığı sahələrdə ixrac da artıb. 2017-ci il ərzində pambıqçılığa verilən dəstək özünü pambıq lifinin ixracında göstərmişdi. Pambıq lifinin ixracı 2,1 dəfə artmışdı. Eyni zamanda Azərbaycan Respublikasında əsas artım olan məhsullardan biri elektrik enerjisidir ki, ötən il onun ixracı 80%-ə qədər artmışdır və 52 milyon ABŞ dollarına yaxın olmuşdur. Eyni zamanda tütünçülüyə verilən dəstək də özünü ixracda göstərmişdir və ötən il ərzində tütün və tütün sənaye əvəzedicilərinin ixracı 72% artmışdır. Bununla yanaşı sənayenin digər sahələrindəki məhsulların ixracında da artım var. Xüsusən qeyd edə bilər ki, kimya sənayesi məhsullarının ixracı 42% artmışdır. Həmçinin ümumilikdə götürdükdə meyvə tərəvəz ixracında bu artım 35%-dir. Mərkəzin ixrac icmalında artıq yalnız malların deyil, xidmətlərin ixracı ilə bağlı da məlumat verilir. Rəqəmlər 2017-ci ildə xidmət sektorunda da artım olduğunu göstərir. 2017-ci ilin rəqəmlərinin ilkin təhlili göstərir ki, məsələn üçün Azərkosmosun göstərdiyi xidmət ixracı 23 milyon ABŞ dolları dəyərində olmuşdur. Bu da Azərbaycan üçün çox müsbət nəticədir və o sahəyə qoyulan investisiyalar artıq özünü doğurubdur. Ötən il qeyri-neft məhsullarının ixracına görə əsas ölkələr Rusiya, Türkiyə, İsveçrə, Gürcüstan və İtaliya olub. Qeyri-neft sektorunda ümumi ixracın 1/3-ünü Rusiyaya satılan məhsullar təşkil edib.